Kişilər görmüşəm qisməti, payı böyük bir külfətdir. Balaca otaq. Hər axşam qadını dəmləyən çayı yüz-yüz ziyafətə dəyişməz ancaq. Qadınlar görmüşəm ac, susuz qalıb, ürəyi həsrətdən bişəsi olub, yollara baxmaqdan gözü qaralıb, çeşməyi pəncərə şüşəsi olub. Qadınlar görmüşəm dünya qəmini evindən didərgin salır hər axşam. Kişi ürəyinin sarı simini qayğı mizrabı ilə çalır hər axşam. Hardasa başına yağır alqışlar, kiməsə şöhrətin, adın gərəkdir. Evdə ipək əllər, gülgün baxışlar, evdə səni duyan qadın gərəkdir. Sevən ürəklərdə bir istək gəzir, bir şirin təbəssüm, bir loxma çörək. Dəfalı kişilər evə tələsir, ilk görüş yerinə tələsənlər tək.